Esselamu Aleyküm, hörmətli yoldaşlar. Mən Rahib Yüzbaşov. Yenə də SETEM əməkdaşlarına dəstək məqsədi ilə sizin qarşınızdayım. Bu günlərim istəyirəm ki, sizə yeni bir informasiya ilə dəstək göstərim. Deməli yoldaşlar, bizim SETEM əməkdaşlarından demək olar ki, çox hallarda müsahibədən sonra narazılıqlar yaranır deyə onlar öz fikirlərini bildirirlər ki, biz kifayət qədər təcrübəliyik, bizim kifayət qədər sertifikatlarımız var və bilik bacarıqlarımız yerindədir, lakin müsahibədən keçə bilmirik. Və biz nə etməliyik ki, müsahibədən yaxşı nəticələr əldə edək. Ona görə də biz sizin üçün, SETEM mütəxəssisi üçün müsahibədə hazırlıq təlimi hazırlamışıq ki, hansı ki bu təlimdə siz bir çox informasiyaları əldə edəcəksiniz ki, müsahibəyə necə getmək lazımdır, yəni hansı geyimi geyinmək lazımdır, müsahibəyə hansı saatda getmək lazımdır, müsahibəni keçirdəcək yerə getməmişdən öncə biz şirkət barədə hansı informasiyaları əldə etməliyik və müsahibədə verilən sualları biz necə əldə edək ki, biz həmin müsahibəyə kifayət qədər öncədən hazırlaşa bilək və yaxud da biz hansı ki keçmiş işlədiyimiz təcrübəni müsahibədə necə izah etməliyik və yaxud da bizə verilən sualları necə başa düşməliyik və o suallara hansı cavablarla cavablandırmalıyıq ki, müsahibəni keçən, yəni bizə sual verən, əks tərəfdə olan, işə götürən əmin olsun ki, onların axtardığı namizəd bizik. Bax, bu informasiyalara siz əldə etmək istəyirsinizsə, öyrənmək istəyirsiniz ki, siz müsahibədən necə daha rahat şəkildə, daha asan şəkildə, stres olmadan, həyəcan olmadan, fikirli olmadan, rahat şəkildə keçmək istəyirsinizsə, elə isə bizim Ecibadi YouTube kanalımız var. Bax, oradan izləyin. Biz hissəli şəkildə həmin bu təlimi video şəkildə hazırlayaraq sizə göndərəcəyik ki, siz də bu təlimlərdən faydalanasınız, informasiyalar əldə edəsiniz və beləliklə də sizə növbəti iş təkliflər gələndə artıq rahat şəkildə təlimlərdə iştirak etdikdən sonra özünüzü sərbəst apararaq, davranış qaydalarınızı düzgün şəkildə təlimlərdə biz sizə necə izah edəcəksə, o şəkildə edərək, suallara cavabları düzgün şəkildə öyrənərək və yaxud da CV-nizi doğru şəkildə öyrənərək, çünki bunu nəyə görə deyirəm, CV-lərinizi düzgün şəkildə öyrənərək, çox təəssüflər olsun ki, bir çox hallarda CV-ni göndərən şəxslərin CV-sindən xəbəri olmurlar və beləliklə də CV-ni götürən ilk əməkdaş HR nümayəndəsi və ya HR menecer və yaxud da ola bilsin ki, layihə rəhbəri və s. CV-yə baxaraq sual verir. Nəyə görə? Çünki siz həmin vətəndaşlar üçün, həmin şəxslər üçün ilk gördüyü adamsınız ki, sizə CV-dən baxıb suallar verir və CV barədə öz fikirlərini bildirir. Beləliklə sual verdikdə, sizin CV-nizdə hansısa bir informasiya sizdən soruşulanda, siz o yazılıb, mənim CV-imdə yazılıb dedikdə, beləliklə o baxır ki, həqiqətən CV-ni siz özünüz belə hazırlamamışsınız və yaxud da sizin keçmiş iş yerləriniz barədə yanlış informasiyalar yazdığında və yaxud da ki, onlara kifayət qədər, lazım olan qədər informasiya vermədikdə, beləliklə onların beynində, fikrində negativ hallar yaratmış olursunuz və bu da səbəblərdən bir çoxu olur ki, ona görə də siz müsahibədə uğurlu nəticə əldə etmişsiniz. Beləliklə, düşünürsünüz ki, müsahibədə uğurlu nəticə əldə etmək lazımdır. O zaman elə bu təlim sizin içindir. Bizi izləyin, inşallah qarşıda sizə dəstək məqsədi ilə ödənişsiz bu təlimi sizə keçərək sizə dəstək olacaq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.